Əgər sürətli və çox məşhur olan MongoDB databazasını öyrənib, proyekt və tətbiq eləmək istəyirsənsə, deməli düzlüyü klik edibsən. Bugün başlanğıcda sadə krud əməliyyatların qurulmasından başlayaraq, daha sonra kompleks query-ləri istifadə edərək hamısını bir-bir göstərəcəm. Məncə vaxt itirməyək, başlayaq. Tamam, başlayaq. Deməli ilk öncə daxil oluruq MongoDB vebsaytına və burada sol tərəfdə Install MongoDB Community Edition düyməsi var və bura daxil olaraq düzgün əməliyyat sistemi əlbəttə ki seçirik və ona uyğun da MongoDB-ni, yəni bizim kompüterə yükləyirik. Tamam? Bunu etdikdən sonra biz keçirik növbəti səhifəyə və burada MongoDB Shell deyilən bir package var. Bunu mütləq şəkildə yükləməliyik və bu nə üçündür? Belə deyim, çox sadə dildə desəm, bizim terminalla harda biz kod yazacağıq, MongoDB arasında bir əlaqə yaradır. Yəni əgər sonda istəyirsinizsə yazdığınız kod MongoDB, yəni databazasına tətbiq olunsun, biz məcbur bunu yükləməliyik. Tamam? Və burada steplər çox sadədir. Bunu yükləyin və hər iki həm MongoDB üçün, həm Mongoose üçün, mən buna Mongoose deyirəm, amma əslində olaraq bu MongoSH, yəni Mongo Shell-dir. Yəni Mongoose deyəndə bilin ki, yəni, bunu nəzərdə tuturam. Yani bu ikisi üçün mən linkləri aşağıda qeyd edəcəm. Okay? Tamam, bunu bağlayaq və mən keçim terminala. Terminal olaraq mən WARP istifadə edirəm, amma sadə bir terminal, CMD, GitBash istifadə edə bilərsiniz, onun heç bir fərqi yoxdur. Tamam, bunu açaq və gəlin bunu biraz mən böyüdüm. Okay. Tamam, əgər siz Manguşu yükləyibsinizsə, yəni Manguş dediyimdə yenə deyirəm, MongoDB Shell nəzərdə tuturam. Bir sadəcə qalır bizə Monguş komandı yazmaq və bunu yazıb run etdikdən sonra biz avtomatik olaraq 27.0.17 portuna qoşuluruq, tamam? Okay. Və buna qoşulduqdan sonra burada yazılır MongoDB'nin versiyası, hansına ki biz birinci yüklədik. Burada 5.0.7'dir. Manguşun versiyası 1.5'dir, hansı ki nispətən yenidir. Okay. Və bunu run etdikdən sonra, yəni bizdə uje run olunur burada. Yəni run olundan sonra bir test faylı gəlməlidir. Fayl deyəndə ki test sözü gəlməlidir və komandlarınızı bundan sonra yazacaqsınız. Burada CLS basırıq, hansı ki clear deməkdir. Normalda terminalda clear CLS. Bizdə terminalı bu təmizləyir və ümumi olaraq yəni proses necədir? Tamam? Yəni database deyiləndə necə baş verir hər şey əslində olaraq? Gəlin mən bunu burada çəkim. Əslində olaraq bizdə bir MongoDB server var. Deyək ki bu serverdir, əlbəttə ki əla çəkirəm. Vobşen, bizdə bir server var və bunun içində əslində olaraq bir neçə databaza yarada bilərik biz. Okay? Yəni fikirləşməyin ki sadəcə bir dənə. Bir neçə dənə yarada bilərik. Yəni bu bir databaza bir proyektimiz üçündür, bu nə bilim databaza e-commerce proyekti üçündür, bu databaza nə bilim Facebook klonu üçündür, bu bir kargo app üçündür. Yəni bir neçə databaza yaradırıq, tamam, sonda. Və burada da əslində olaraq show dbis komandı yazıb enter basdıqdan sonra biz bizim lokalda yerləşən database-lərin siyahısını görə bilərik. Yəni hal-hazırda bizdə 4 dənə göstərilir, amma siz birinci dəfə daxil olduqda sizdə 3 dənə göstərəcək. Bunlar da admin, config və local olan database-lərdir. Yəni bunlar əslində olaraq MongoDB tərəfindən yaradılır və bunlar default olaraq gəlirlər. Yəni bunlar özündə hər hansı bir metadata saxlayır və sizin, yəni sözün qısası bunlardan işiniz olmayacaq və siz bunlara heç vaxt toxunmayacaqsınız. Daha maraqlısı, misal üçün burada users deyilən bir database var. Və bunu mən bundan əvvəl yaratmışam. Və hər hansı bir database-i keçid etmək üçün və yaxud hər hansı bir database-i yaratmaq üçün biz use komandından istifadə edirik. Və hal-hazırda əgər mən users database-inə keçmək istəyirəmsə, mən use users yazaraq enter basıram və mənə yazır ki switch to DB users. Və hal-hazırda burada solda həmişə göstərilir. Hal-hazırda hansı database-dəsən. Maraqlısı ondadır ki, mən gəlib bura use başqa bir database-in adını yazsam, misal üçün tech. Yəni belə bir database bizdə yoxdur. Amma yenə də mən use tech yazıb enter bassam, mənə göstəriləcək ki, mən tech database-inə keçdim. Yəni hal-hazırda da tech database-indəyəm. Amma əslində olaraq belə bir database yoxdur. Yəni mən yenidən show db yazsam görəcəm ki tek burada yoxdur və yəni internally MongoDB belə işləyir. Yəni əgər database, yəni sən database-ə keçid edə bilərsən, amma database-ə bir data yaratmazsan, həmin database yaranmayacaq. Tamam? Yəni keçməyə icazə veririm, keç. Yəni MongoDB belə deyir. Keçməyə mən icazə veririm. Amma data yaratmırsansa içində
bir misal üçün de indi SQL dilde deyim, bir table yaratmışsansa, bir row column yaratmışsansa, mən səni yaratmayacağım. Okay? Burada da biz tek keçid edə bilərik, amma həmən data yaranmır əslində. Həmən database əslində olaraq yaranmır. Okay? Yəni mən yenidən gəlib users-ə keçsəm, yəni burada switch to users, amma users-ın içində data olduğu üçün, çünki mən bundan əvvəl buna əlavə etmişəm, bu database yaranıb. Okay? Daha sonra hər hansı bir database-i silmək üçün biz drop database metodundan istifadə edirik. Yəni hal-hazırda mən users database-dəyim və əgər bu database-i silmək istəyirəmsə, mən sadəcə db.drop database yazaraq həmin metodumu işə salıram və enter basdıqda mənə belə bir obyekt qaytarılır. Harda OK 1 olur və dropped sildiyim database-in adı olur, tamam? Yəni hal-hazırda mən show DBS yazsam, keçsəm, görəcəm ki, bizdə default gələn database-lər qalıb və users database-i silindi. Tamam? Tamam. Gəlin keçid edək və gəlin ilk öncə bir database yaradaq və ona, yəni ona keçməmiş əvvəl istəyirəm qeyd eləmək ki, biz hal-hazırda Mongo Shell-dəyik və bizdə Mongo Shell run olunur. Mongo Shell, yəni MongoDB Shell. Və bunu dayandırmaq üçün biz sadəcə exit komandından exit komandı yığıb enter basaraq həmin shell-dən çıxa bilərik. Və hal-hazırda, misal üçün, CLS yazsam, görəcəm ki, yazır ki, command not found. Çünki hal-hazırda shell-ə deyilik. Yenidən shell-ə daxil olmaq üçün, yenə eyni qaydada, mongoose yazırıq və eyni qaydada 27.0.17-yə qoşulur. Tamam? Gəlin, davam edək. Okey. Gəlin, bundan indi bir database yaradaq bir yerdə. Yəni, mən gəlim bir database-ə keçid edim. Misal üçün, hal-hazırda yenə show DBS-ə baxsam, görəcəm ki, 3 dənə default gələn database-lərdir. Və gəlin, bir users adında yenə bir database yaradaq. Users edirəm. Bu keçir users database-inə, amma onu yaratmır. Çünki mən qeyd eləmişdim. Biz data save eləməmiş, həmən database yaranmır. Və gəlin, users database-ində bir data yaradaq. Və normalda MongoDB-də, elə bil ki, MongoDB-də hər database-in içində collection-lar yerləşir və hər collection-da dokumentlərdən ibarətdir, tamam? Yəni, həmən dediyim ki, dokument əslində olaraq JSON type-dadır, yəni bir obyekt hansı ki JSON type-ındadır. Collection-lar isə bu bütün obyektləri saxlayan bir blokdur, belə bir fikirləşin, tamam? Yəni, deyək ki, bizim saytın e-commerce saytımız var, okey? Gəlin, elə burada yenidən çəkim, gözəl çəkişimdən. Oh, yox, səhv rəngi seçdim. Bu geçsin. Tamam. Deyək ki, bir database-im var. Yəni, bir e-commerce proyektim var. E-commerce. Tamam. Və e-commerce-də istifadəçilər saxlamaq üçün bir collection-im var. Yəni, burada bir bir Fikrət adlı user var. Sonra bir İsmət adlı user var. Sonra nə bilim, bir Nicat adlı user var. Sonra bu məhsulları üçün bir collection-im var. Deyək ki, məndə var bir iPhone, məndə var bir Samsung, məndə var bir Xiaomi və s. və s. Tamam, yəni hər database-in içində bir collection var və collection-larda dokumentlərdən ibarət olan bir datadır. Demək ki, bizim əgər biz database-ə daxil olduqsa, yəni database-ə keçid etdiksə user database-də, onun içində ilk öncə bir collection yaratmalıyıq, tamam? Deməli, mən gəlirəm, deyirəm ki, users collection içində yarat bir gəlin bunun adını users qoymayaq. Okey. Gəlin bunu silim. Gəlin baxım, yaratdım? Yox, yaratmamışım. Gəlin bir my app deyilən bir database-ə keçid edək. Adı olsun my app. My app database-in içində bir collection yaradaq. Users adında collection yaradaq. Deyək ki, həmən qeyd, yəni hal-hazırda olduğumuz database-də bir collection yaratmaq üçün db.collection adını qeyd edirik, users. Yəni, mən deyirəm ki, bu database-in içində bu adda collection yaradacam və ora bir data daxil edəcək. Datanı da insert data deyilən metoddan daxil edəcək. Və bayaqlar mən necə qeyd eləmişdim? Necə gedir? Birinci database gedir, bu bir. Hal-hazırda MyApp database-in içindəyik. Daha sonra bir collection yaradırıq. Collection-da fly-da yaradırıq, yəni göydə bir yaradılan collection-dır. Çünki ona da data daxil olanda o yaranır. Yəni, mən database-imin users collection-ına hansı kələm yaranmayıb, ona bir dokument əlavə edəcəm, tamam? My app database-imin hansı ki hələm yaranmayıb, onun users collection-ına hansı ki hələm yaranmayıb, dokument əlavə edəcəm, tamam? Və mən dokument əlavə edən kimi usersa,
Məndə bir collection yaranacaq, users collection və user collection yarandığına görə də məndə bir my app database yaranacaq, tamam? Yəni belə bir domino effekti kimi gələcək, tamam dostlar? Okay, mən dediyim kimi dokument bizdə bir JSON type-ındadır. JSON type də bizdə bir obyekt şəklində yazılır. Yəni əgər JavaScript-lə bir JavaScript-də obyekt necə yazılırsa, burada da elə yazılır eyni qaydada. Və deyək ki, mən bir user əlavə edəcəm. Onun adı olacaq İsmət və buna bir age də qeyd eləyək. Misal üçün 30. Okay? Yəni mən bu users collection-ıma bir data əlavə edirəm. Hansının ki, name-i İsmətdir, age 30-dur və o da yaradılacaq my app database-in içində. Enter basdıqdan sonra məndə nəsə səhv gəldi. Çünki mən insert data yox, üzr diləyirəm. Burada insert 1 olmalıydı, okay? Mən enter basdıqda bu mənə yazır ki, true və inserted id əlavə edir, object id. Tamam? Yəni bu mənə deyir ki, hər dəfə sən bir dokument yaradanda, MongoDB-dir. Hər dəfə sən bir dokument yaradanda mən əlavə olaraq ona bir id birləşdirəcəm və sən yaratdığın dokument və mən yaratdığım id bir yerdə olacaq, tamam? Yəni bir dokument kimi bir yerdə gələcəklər. Yəni mən gəlib indi baxsam ki, mənim users collection-ımda hansı dokumentlər var, hansı dokumentlər yoxdur, o zaman mən yenidən olduğum database-də users collection-a müraciət etməliyəm. Users və burada find metod var. Find metodu ilə biz istədiyimiz collection-da bütün datalara baxa bilərik. Yəni burada enter bassam görəcəm ki, bu mənə bir array qaytarır. Yəni daha doğrusu bir collection qaytarır. Həmin collection içində də bir dokument var. Bir dənə fikir verin. Dokumentin name-i var, İsmət, hansını ki biz əlavə elədik. Age var, hansını ki biz əlavə elədik və object ID var, hansını MongoDB-nin özü əlavə elədi. Yəni hər bir dokumentin avtomatik olaraq bir ID-si generate olunacaq, tamam? Mən gəlib burada yenidən bir dənə də data əlavə edə bilərəm və gəlin bunu əlavə edək. Fikrət bu da olsun 27 və yenə bir ID əlavə olundu, yenə true çıxdı və burada mən yenidən find eləsəm mənə göstərəcək ki, iki dənə dokumentimiz var. Biri name İsmət age 30 object ID, biri isə name Fikrət age 27 və bir object ID. Tamam? Yəni sadəcə bilin ki, hər dəfə biz bir data əlavə edəndə MongoDB tərəfindən bir ID əlavə olunur. Okay? Tamam. Və yenə bu iyerarxiya məntiqinə qayıdaq. Yəni iyerarxiya da deməyim. Sadəcə bilin ki, yenə proses necə baş verir? Biz yenidən show DB-sə keçirik. Yəni birinci biz yaradırıq bir database. Database məndə yarandı çünki içində bir data saxlanılıb, yəni bir data save olunub. Mən gəlib deyirəm ki, use my app, yəni mən database-imə keçirəm və deyir ki, you are already on my app, çünki biz my app-də idik. Okay. Buradan mən keçə bilərəm collection-larıma, yəni hər bir database-in collection-larına baxmaq üçün database-ə keçid edirik, sonra yazırıq show collections və bu göstərir ki, sənin my app database-in içində bir users var. My app, sonra gəlir collections, okay, və sonra həmən DB-də, yəni DB yazdıqda bu həmişə olduğumuz database-ə elə bir ki, reference götürür, tamam? DB istədiyimiz collection adını yazırıq, çünki collection bizdə çox ola bilər. Mənə lazımdır users. Nöqtə find etdikdə bu mənə həmən collection-da yerləşən dokumentləri göstərir, tamam? Yəni, bu dokumentdir, dokument collection içindədir, collection-da bizim databazanın içindədir. Biraz uzun oldu, bilirəm, amma yenə də əmin olmaq istəyirəm ki, yəni siz bunu tam başa düşdünüz. Okay, tamam. Dostlar, bu MongoDB ümumiyyətcə NoSQL database gedir. Nəyə görə NoSQL gedir? Çünki SQL database-dən fərqli olaraq, misal üçün SQL database-lərdə fərqli olaraq, burada bir skema yoxdur. Yəni, bu database schemaless gedir. Yəni, bir skeması yoxdur ki, 10 üzrə gedək. Tamam? Yəni, hal-hazırda mən yenidən db.users.find desəm, burada baxsam ki, mənim 2 dənə datam var. Birinin name-i var, age-i var, o birinin də name-i var, age-i var. Və normalda SQL data tipli database-lərdə sən növbəti datanı əlavə edəndə, deyək ki, mən burada bir dənə data əlavə edirəm. Növbəti data əlavə edəndə deyək ki, burada olacaq Osman və age 30. Sən yenə bu name ilə age-i mütləq şəkildə qeyd etməlisən. Yoxsa proqram error verəcək, tamam? Yoxsa bunu qəbul etməyəcək. Amma burada dediyim kimi bu skemalıdır. Yəni bunun bir skeması yoxdur. Sən istədiyin kimi datalar əlavə edə bilərsən. Sənin fərqi yoxdur. Bunun hansı filtrları var, hansı kolumları var. Sən götürüb, hətta deyə bilərsən ki, mənə bir bu users collection-a bir Osman name əlavə elə və bu name-i götürəcək.
Və mən yenidən find edəsəm, görəcəm ki, ikisinin name-lən age-i var, amma Osman'ın age-i yoxdur. Amma bu SQL world-da olsa, yəni SQL dünyasında olsa, bu bizə bir error verərdi. Bu bir complain edərdi ki, belə bir şey olmaz. Çünki sən əgər SQL-da yəni age-i qeyd etmək istəmirsənsə, sən gəlib qəsdən əlindən heç olmasa null yazmalısan. Okay? Heç olmasa gəlib belə null yazmalısan. Əks halı, yəni o əlavə olunmayacaq. Amma burada sən istədiyin şəkildə dataları əlavə edə bilərsən. Yəni maksimal dərəcədə bu flexible-dır. Mən gəlib burada hətta bunları silə bilərəm. Və deyə bilərəm ki is married false. Sadəcə bir data əlavə edirəm, is married false və bu datanın yuxarıdakı datalarla heç bir əlaqəsi yoxdur, amma yenə də əlavə olunur çünki bura yazılır true və MongoDB yenə buna unik bir ID verdi. Yəni mən yenidən gəlib find edəsəm, görəcəm ki bizdə 2 dənə eyni data var və 3 dənə qalan da fərqli datalar var, tamam? Yəni biz istədiyimiz kimi bununla yəni interact edə bilərik. Tamam. Daha sonra biz yenə dediyim kimi biz bura baxaq. Bizdə hal-hazırda bir neçə data var burada və bu collection-ı yəni yenidən silmək üçün silmək də deməyim bütün dataları hər hansı bir collection-a silmək üçün biz DB həmin collection daxil oluruq və bura deyirəm delete many. Tamam? Bu komand bütün collection-ları siləcək və bizdə var bütün dokumentləri həmin collection-da siləcək, üzr sayın. Və bizdə var delete one, hansı ki bir dokumenti siləcək. Delete one-la biz mütləq şəkildə qeyd eləməliyik hansı dokumenti silirik. Əgər mən users collection-dan hər hansı bir dokumenti silirəmsə, mən nəyəsə görə onu silməliyəm. Məsəl üçün mən istəyirəm name-i Osman olan dokumenti silsin. Və hal-hazırda bizdə name-i Osman olan 2 dənə dokument var və mən gəlib burada obyektə qeyd edə bilərəm ki name-i oy sorry, mən bunu əlavə elədim. Yox. Sildim daha doğrusu. Name-i Osman. Osman olan dokumenti sil. Və burada name-i heç nə olmayan dokument tapamadı deyə heç birini silənmədi. Çünki əlimdə idi buna. Amma name-i Osman olan dokumenti tapdı, sildi. Və mən gəlib burada find baxsam, görəcəm ki name-i Osman olan birinci dokument yoxdur. Bu dokument yoxdur, görürsünüz. Amma ikinci qaldı. Çünki find one birinci şərtə uyğun birinci dokumenti tapır. Şərt buydu ki Osman adlı dokumenti tap və bu Osman və bu dokument bundan yuxarıdaydı deyə birinci bunu tapdı və onu da sildi. Yox, əgər bütün dokumentləri silmək istəyirsinizsə, gəlin bunu yenidən təmizləyim. db.users.deleteMany. Okay. Delete many komandı basırıq, sadəcə bunu boş buraxa bilmərik. Çünki bu bir operator, yəni bir arqument qəbul edir, bir arqument gözləyir. Ona görə də burada boşluğun yerinə sadəcə bir boş bir obyekt qoya bilərik. Hə. Bunu bastıqda olan dokumentlərin sayı hamısı silinir. Yəni bizdə 4 dənə dokument qalmışdı, 4-ü də silindi. Və mən gəlib burada sadəcə find bassam, görəcəm ki, mənim dokumentim boşdur. Tamam? Bundan başqa biz bir anda bir neçə dokument əlavə edə bilərik. Yəni mən gəlib deyə bilərəm ki, db users. Biz bundan əvvəl insert one-dan istifadə edirdik, amma biz insert many, many deyə bilərik. Necəsə delete one, delete many, burada da insert one, insert many. Və burada bir typo var, bunu düzəldim. Okay. Və burada obyektin yerinə bu bir array qəbul edir. Tamam, yəni fikirləşməyin ki, mən indi bura dokumentlər əlavə edəndə belə əlavə edəcəm. Name, bir dokument bura əlavə edəcəm, sonra ikinci dokument bura, üçüncü dokument bura, yox. Bu sonda məndən bir array istəyir və arrayda istədiyim sayda bir dokument əlavə edə bilərəm. Tamam, yəni deyə bilərəm ki, birinci dokumentim olsun məndə yenə fikirət. Okey, bura age falan da əlavə edə bilərik. İkinci də məndə olsun sadəcə H10. Üçüncü də məndə dəhlisi olmayan bir title olsun. Məsəl üçün good book. Okay. Və mən enter bastıqda görürsünüz eyni anda məndə 3 dənə dokument əlavə olunur mənim users collection-ıma, tamam? Yəni mən bunu təmizləyib yenidən find baxsam, find-ə baxanda görürəm ki, yəni 3-ü də burdadır. Okay, bəli, 3-ü də burdadır və 3-ü də fərqli dokumentdir. Bu da nəyə görədir? Bu da çünki SQL SQL database deyil, NoSQL database-dir. Yəni bu maksimal dərəcədə flexible-dır. Və bundan başqa da dostlar biz ən üstün features-lardan biri olan nested document, buna hələm də embedded document deyirlər. Yəni embedded document saxlaya bilərik və bu normalda SQL database-lərdə belə bir şey yoxdur. Varsa da, yəni istifadə olunmur. Yəni əgər bir dokument bir dokumentə aiddirsə, SQL-da normalda 2 dənə ayrıcılıqda bir table yaradılır. Yəni misal üçün deyirəm, bir
Post var, postun da komentləri var. Siz normalda SQL database-də post üçün bir table yaratacaqsınız. Yəni MongoDB dilində deyəndə bir collection. Comment üçün bir collection yaratacaqsınız. SQL-da bir table. Ve onları əlaqələndirmək üçün sonra join ilə bir-bir gedib onların hamısını birləşdirəcəksiniz. MongoDB-də belə deyil. MongoDB-də siz əslində olaraq bir düzdür relation tam getmir. Yenə də bir relation qura bilərsiniz, amma əslində olaraq relation getmir o. Amma əslində olaraq siz onu bir embedded dokument kimi də saxlaya bilərsiniz. Yəni nested dokument. Yəni gəlin bir indi hazırda bir yenə bir users əlavə edək və users əlavə etmək üçün yenə DB users-a keçirəm və burada insert one mənə kifayət edəcək. Okay, bunu silək. Users insert one və gəlin yenə bir name əlavə edək və bu da olacaq bizdə Nizat. Bir age əlavə edək, deyək 17. Və gəlin bir adres əlavə edək və adres əslində olaraq street-dən ibarət ola bilər, evin nömrəsindən ibarət ola bilər, yəni mənzilin nömrəsindən ibarət ola bilər. Ona görə mən buradan nested document əlavə edə bilərəm. Yəni görürsünüz, bu əslində olaraq bir document gedir. Amma bu dokumentin hansı fieldında, hansı ki bizdə indi adresdir, mən nested document əlavə edə bilərəm. Yəni mən gəlib burada deyə bilərəm ki, sən də bura əlavə elə street, deyək ki, bu bir string olacaq, bülbül. Bülbül Avenue. Bundan sonra bizdə ola bilər home 1 və apartment 12. Okay. Mən enter basdıqda və yenidən find etdikdə görəcəm ki, məndə bir dokument var. Ən axırıncı dokument. Name-i Nicat, age 17, hansını ki biz əlavə eləmişdik. Və onun bir nested dokumenti var. Tamam? Və bu dediyim post comment mantığında da bu bizdə bir post olacaq. Yəni belə fikirləşin. Və onun komentləri yəni burada comments olacaq və əslində olaraq biz onu həm dokument kimi də saxlaya bilərik, yəni və yaxud bir array kimi də saxlaya bilərik, tamam? Yəni bu comment məntiqi tam bura uymur, çünki bu sonda bir obyektdir. Okay? Amma bu comment məntiqi əslində olaraq bir neçə comment ola bilər və comment əlavə eləmək üçün deyək ki, bizim users-ın, nə bilim, comment-ləri var. İndi düzdür, belə bir şey mənasızdır, users-ın niyə comment-ları olsun, amma yenə də, okay. Deyək ki, bir comment əlavə eləmək istəyirik və mən yenidən keçirəm bura. Deyirəm ki, bizdə bir adres olur. Okay. Bu adres buradaydı. Və bura mən bir comments əlavə edirəm. Və comments də bir array ola bilər. Yəni biz sonda bura bir array də əlavə edə bilərik. Və array də bizdə bir obyektlərdən, yəni bir dokumentlərdən ibarət ola bilər. Tamam, deyə bilərəm ki, mənim bir comment-in body-si ola bilər. Nice picture. Sonra bizdə bir növbəti bir obyekt ola bilər. Yəni obyekt dediyimdə dokument. Yenə bir sorry biraz uzun oldu bu. Bir dənə çarşmayım, nəsə yaddan çıxsa sonra gəlib baxmalıyıq, axtarmalıyıq. Body-də nə lazım ola bilər? Deyək ki no see long time. Okay? Və gəlin bunu əlavə eləyək. Şu, hər şeyi düzgün qoyduq. Arada bir də görürsünüz bunlardan biri yaddan çıxır. Okey, və yenidən find edək və find etdikdə görəcəm ki, yeni bir dokument əlavə elədik. Düzdür, yeni eynən adından. Okey, buna fikir verməyin. Hansı ki name-i Nicatdır, age 17-dir, adresi var, hansı ki nested dokumentdir və komentləri var və hal-hazırda bu user-ın iki dənə komenti var. Biri bu komentdir, biri isə bu komentdir. Okey, yəni biz onu array şəklində saxlayırıq, collection şəklində. Və collection-larda da hər bir koment bir dokumentdir. Okey. Yəni embedded dokument əslində olaraq buna deyirlər. Okay? Bu çünki teoretik olaraq bu dokument olmaya bilər. Bu bir data type ola bilər, string ola bilər, number ola bilər, boolean ola bilər. Ona görə yəni, konkret olaraq embedded dokument yəni bu gedir. Okay dostlar, bundan başqa gəlin mən bütün databazamı yenidən drop edim. Yəni bütün dataları users collection-a sileyim. Birincisi biz onu necə silirdik? Biz gəlirik DB, users-a keçirdik. Delete many. Okay. Və burada i yaddan çıxdı. Users. Dediyim kimi bura bir arqument qeyd olunmalıdır. Yəni mən bayaqlar dedim ki, yəni bu boş buraxıla bilməz. Bura boş olsa da bir obyekt qoyulmalıdır. Enter basıram. 5 tane data silindi. Və tam əmin olmaq üçün users.find. Okey, və bizdə burada data yoxdur və mən özümdən hazır bir 3 dənə data əlavə edəcəm. Və dediyim kimi bir neçə data əlavə eləmək üçün db.users.insert menu-dən istifadə edirik və burada həmin dataları götürmədim.
Okey. Bu dataları əlavə edirəm. Enter basıram. Və 3 tane data əlavə olunur. Tamam dostlar, mən bütün users collection'ımı sildim və ora özümdən bir datalar əlavə elədim və o datalara girib baxa bilərik. Yəni mən girib db.users, oh sorry, db.users.find deyə bilərəm. Okay. Ah. Okay, və bizə 3 tane data əlavə olunub. Hər datanın name field'i var, age field'i var, salary field'i var və ismert statusu var, true və yaxud false. Tamam? Bura qədər mən sizə hələ ki find metodu göstərmişdim və find metodu mən sizə dedim ki, hər bir qeyd etdiyimiz collection'da bütün dataları çəkib bizə qaytarır. Amma bundan başqa da biz sadəcə bir datanı çəkib onun üzərində bir əməliyyat görə bilərik. Yəni hal-hazırda bizdə find var idi, amma bundan başqa da bizdə var find one. Hansı ki, hansı kriteriyə görə bizə həmən datanı çəkib qaytarır. Yəni, mən gəlib desəm ki, find one, bu gedir database-dən bir dokumenti axtarır, bizə qaytarır. Sadəcə biz qeyd eləməliyik ki, hansı dokumenti qaytarır. Yəni, hal-hazırda mən sadəcə belə vursam, bu birinci dokument nədir, sonu qaytaracaq. Çünki heç bir şərt yazmamışıq, heç bir condition qoymamışıq. Yox, əgər mən bura yazsam ki, bizdə orada hansı dataları var idi, bir dənə mən find edim. Okay. Bizdə var idi tural, xəyal, fikrət. Tamam, deyək ki, name-i fikrət olan datanı mənə qaytar. Və mən gəlib burada find one desəm, name-i fikrət olan datanı mənə qaytar. Həmən datanı elə bil ki, obyekt formatında mənə qaytaracaq. Okay. Daha sonra biz həmən searching, yəni filter parametləri tək find one-da yox. Yəni hal-hazırda mən bunu nəyə görə istəsəm axtara bilərəm. Yəni deyə bilərəm ki, name-i fikrət olan, daha sonra age-i 27 olan və salary-si, bunu səhv yazdım, salary-si 1550 olan obyekti qaytar. Yəni hal-hazırda həm name, həm age, həm salary buna uyğundur, amma burada nəsə səhv olsa, deyək ki 1551, okay? Həmən obyekti tapmayacaq və mənə null qaytaracaq, tamam? Yəni burada mən find one-a filter parametrlərini verdim və olan bir filtrlara görə filtr edə bilərəm. Eyni qaydada da mən bunu gələk belə silim. Tamam. Eyni qaydada da tək find one-da yox, find-da da ona edə bilərəm. Yəni gəlin bura mən yazım ki, mənə dokumenti axtar hansın ki name-i yenə fikrətdir. Okay. Mənə qaytaracaq o bir dokumenti, amma collection içində səhv salmına bu mənə bir obyekt qaytarır. Okay, mənə bir single data qaytarır, bir dənə data. Bu isə yenə bir collection içinə qoyur. Bir dənə data belə olsa, yenə də onu mənə qaytarır, tamam? Hal-hazırda name adlı obyekt sadəcə bir dənədir, amma mən götürüb DB-yə users DB-mə insert one eləsəm bir name-i olan fikrət. Okay. Yəni find eləsəm indi fikrətə görə mənə 2 dənə data qaytaracaq. Çünki hal-hazırda 2 dənə həmin collection-da, users collection-da 2 dənə dokument var. Hansı ki name-i fikrətdir. Yox, əgər mən bura qoysam age-i olan 27, bu sadəcə mənə bunu gətirəcək, çünki bu dokumentin ümumi olaraq age-i yoxdur. Yəni onda heç axtarmır belə. Okay. Dediyim kimi biz istədiyimiz sayda bu chain-i apara bilərik. Nə qədər filtr varsa o qədər də onu filtr edə bilərik. Bundan başqa biz yenidən bütün dokumentləri çağıra bilərəm. Okay. Bütün dokumentləri çağırıb, yəni onun üzərində sort edib qaytara bilərəm. Hal-hazırda əlavə etdiyimiz, yəni hansı sıralama ilə əlavə eləmişdiksə, o sıralama ilə də bizə qaytarır. Amma mən götürüb db.users.find, daha sonra sort metodumu işə sala bilərəm və burada sort etdikdə biz qeyd etdiyimiz fillə görə sort eləməliyik. Yəni mən əgər bura götürüb yazsam obyektin içində salary-yə görə sort elə. O zaman mən qeyd etməliyim ya 1 ya -1. 1 qeyd eləsəm, bir dənə fikir verin. Sorry. Səhv yazdım. DB-s yox. Database. Bunu qeyd eləsəm, bu ascending order-da mənə qaytaracaq. 19, 27, 29. Amma -1 qoysam, bu tərsinə olacaq. 29, 27, 19. Eyni qaydada da biz onu tək number-lara yox, mən olaraq hətta name-lərə də tətbiq edə bilərəm. Birinci gəlir xəyal, tural, fikrət. Amma bunu dəyişsəm, oy, sorry.
Saniye. Oh my god. Okey, belə qalsın. Okey, bəs mən nəyimdə götürüb bir qoysam, olacaq fikrə Tural və Xəyal. Tamam? Bundan sonra biz qaytardığımız datalara bir limit qoya bilərik. Yəni, misal üçün, təsəvvür edin ki, bizim bir databaza var. Databazanın içində bir eyni qaydada users collection var. Və users collection-da milyon dənə data var. Yəni, 100 min dənə data var. Biz normalda bütün dataları istəmirik. Normalda dataların ilk 10 dənəsini, ilk 20 dənəsini istəyirik, tamam? Çünki hamısını biz fetch eləsək, yəni bütün dataları götürsək, bu böyük bir vaxt çəkər və sistemə böyük bir nağruz olar, tamam? Ona görə normalda mən find ya belə edirik, ya bir filtra görə edirik. Yox, əgər filtr yoxdursa, bütün dataları find edirsinizsə, o zaman orada bir limit olmalıdır. Yəni deyirsiniz ki, misal üçün 100 min dənə data var database-də, amma mənə lazımdır ilk 10 dənəsi. Sadəcə bura bir rəqəm yerləşdirirsiniz 10 və sizə gələcək. Hal-hazırda bizdə 3 dənə data olduğuna görə 10 dənə qeyd eləsək də 3 dənə gələcək. Amma mən götürüb bura sadəcə 2 dənə qeyd eləsəm, mən 2 dənə data gələcək və eyni qayda ilə 1 dənə qeyd eləsəm, 1 dənə data gələcək. Tamam? Daha sonra biz limitdən başqa da burada skip deyilən bir məntiq var. Okey. Deyək ki, mənə lazımdır növbəti 10 dənə data. O zaman biz birincisini skip edirik. Birinci 10 dənəsini skip edirik. Yəni skipdən 10 dənəsi skip edirik. Sonra nöqtə qoyub mən davam edə bilərəm. Yəni sonra limit qoyub misal üçün 2 dənə datanı götürə bilərəm və yaxud növbəti 10 dənə datanı götürə bilərəm. Hal-hazırda bunu enter bassam mənə heç bir data gəlməyəcək. Çünki biz 10 dənə data skip eləyəndə bizim cəmi 3 dənə datamız var. Bütün dataları skip edir. Ona görə mən skipin yerinə bura 1 yaza bilərəm və limit də yaza bilərəm ki 2 dənə qayıtsın. O zaman mənə birinci nə idi? Birinci bizə Tural idi. Turalı çıxmaqla xəyalı və fikrəti qaytaracaq. Yəni birinci skip edir. Və sonra 2 dənə datanı mənə qaytarır. Əlbəttə ki, mən burada bir eləsəm, bunu bayaqlar göstərmişəm, mənə qaytaracaq ancaq xəyalı. Tamam? Daha sonra dostlar, biz qeyd edə bilərik ki, bizim datanın hansı fieldlarını biz query edək, yəni hər bir dokumentin hansı fieldlarını biz götürək və istifadəçiyə göstərək, tamam, database-dən onunla paylaşaq. Misal üçün, deyək ki, bizim hər bir fieldin biz bir password fieldi var. Hansı ki normalda user'ın bir password'ı database'de saxlanılsa belə, normalda saxlanılmır, o enkript olunur. Amma saxlanılsa belə, front tərəfdən həmən user'a request olunanda biz, yəni user'a o password göndərməməliyik, tamam? Normalda o password yerində qalır, indi deyək ki, back hissəsində. Okay? Və normalda biz db.users.find dedikdə, bizdə heç bir users'da password yoxdur və gəlin ilk öncə olan dokumentlərə bir password əlavə eləyək və olan dokumentlərə nəsə əlavə eləmək üçün və yaxud nəsə üzərində dəyişmək üçün biz update komandından istifadə edirik. Hansı ki CRUD əməliyyatlardan biridir. Yəni mən gəlib yenidən DB-yə daxil ola bilərəm. Yəni hazırdakı MyApp DB-mə, Users Collection-ıma və burada var update 1 və update many eyni qaydada. Əgər bütün dokumentlərə password əlavə eləmək istəyiriksə, əslində hər bir dokumentə ayrı password əlavə eləmək olar. Ona görə gəlin update 1 edək. Və update 1 etdikdə hər dəfə qeyd eləməliyəm hansı dokumentdə nə əlavə edəcəm və yaxud hansı dokumentdə nə dəyişəcəm. Tamam? Misal üçün götürək bu dokumenti. Yəni misal üçün mən buna nə əlavə vermək istəyirəm. Mən götürməliyəm deməliyəm ki name-i Tural olana bir password əlavə elə. O da olsun deyək ki Tural 123. Okay? Hal-hazırda mən deyirəm ki Tural adlı dokumenti tap, hansı ki budur. Və ora password varsa, o password'u buna dəyiş. Password'u yoxdursa, password field əlavə elə. Bu əlavə elə, tamam? Sadəcə hal-hazırda mən enter bassam, MongoDB belə bir complain olacaq. Deyəcək ki, bir atomic operator bura əlavə eləməlisən. Tamam, yəni bu MongoDB sadəcə belə işləyir. Bunu bura əlavə eləməliyik. Və atomic operator deməkdir ki, o, bu qalsın. Mən sadəcə gəlib bura bir dollar sign qoyacağım və deyəcəm set. Okey, və onu da bir obyektin içinə qoyacağım. Tamam. Gərək düzüm oldu. Məncə mən nəyisə burada buraxdım. Bu bunundur. Bu da bunun olmalıdır. Okey. Tamam. Və enter basanda həmən dokumenti dəyişirəm və mən gəlib find edəsəm hamısını görəcəm ki biz heç nə əlavə olunmadı çünki Tural adını səhv yazdıq. Tural. Okey. Tural. Okey.
Və hal-hazırda modify count 1, amma burada modify count olmuşdu 0. Çünki Tural'ın adını haradaydı bu? Hə, Tural'ın adını səhv yazmışdıq. Və mən indi gəlib find edəsəm görəcəm ki Tural'da password var. Okay? Və yenə gəlib misal üçün Tural adında password'ı 1 2 4-ə dəyişsəm, yenə match count 1 oldu, modify count 1 oldu və gəlib burada find edəsəm görəcəm ki Tural'ın password'ı dəyişdi. Tamam? Və yaxud biz gəlib götürüb users-da DB-yə daxil olub users collection-ında bütün dokumentləri update edə bilərik və əgər bütün dokumentləri update etmək istəyirəmsə, fərqi yoxdur hansı kriteriyalara görə. Ümumiyyətlə bütün dokumentləri o zaman sadəcə boş bir obyekt buraxıram. Okay. İkinci arqument olaraq yenə burada mən atomic operator qoyuram. Yəni bu MongoDB-yə aid olan bir şeydir və burada deyirəm ki, hamısına bir password əlavə elə, hamısında da password olsun. Secret password. Okay, sadəcə belə bir şey olsun. Enter basıram və 4 dənə match count oldu və modify dokumentlər sayı isə 4-dən oldu. Yəni modify count da oldu 4. Yəni mən gəlib burada sonda find edəsəm, bunu biz nə vaxt əlavə elədik? Bu maraqlıdır. Bu yəsən var idi. Bunu biz hardasa əlimizdə idi əlavə elədik 100%. Və gəlin hal-hazırda bizim database-də dediyim kimi 4 dənə dokument var. Gəlin bunu seçim. 4 dənə dokument var və əgər user bu dokumentləri front tərəfdə istəyirsə, indi fərqi yoxdur kimsə, bilmirəm CEO, CTO falan bu user-sın dokumentlərini front tərəfdə əldə etmək istəyirsə, o zaman daha məntiqli olardı ki, password-u ona göndərməyi. Tamam? Görürsüz, hər dokument üzərində özünə məxsus olan bir password var. Düz indi hamısına eyni password əlavə eləmişəm. Amma fikirləşin ki, hansı hər bir dokumentin özünə məxsus olan bir password var, tamam? Hansı ki, heç bir, yəni hətta bu CEO-du, CTO-du heç kim görməməli o passwordları. İndi belə bir case fikirləşin. O zaman biz normalda find edirdik. Gəlin bunu yenidə təmizləyim. Normalda find edirik ki, bütün dokumenti götürək. Bu dəfə biz find etdikdə, yəni ikinci arqument təyin edəcəyik. Yəni normalda birinci arqument bizdə filter arqumentidir. Yəni burada deyirik ki, nəyimə görə tapsın və yaxud age-ə görə tapsın və yaxud age-ə görə və nəyimə görə tapsın. Yəni nəyimi də qeyd edə bilərəm. Okay. Bu zaman bizə nə age-ə, nə nəyimə görə tapmaq lazımdır? Bizə lazımdır ki, bütün dokumentləri bizə gətirsin. Sadəcə password-u oradan exclude eləsin. Yəni password orada olmasın. O zaman mən bunu boş bir obyekt saxlayacağam. Bunu məcbur boş bir obyekt saxlamalıyam. Çünki mən ikinci bir parametr qeyd edəcəm burada. Okay. Və ikinci parametrdə mən əgər mənə password lazım deyilsə, mən sadəcə deyirəm ki, password. Okay. Və burada qoyuram 0. Okay. 0 qoyduqda, enter basdıqda mənə həmən dokumentlər eyni qaydada qayıdacaq. Sadəcə password bunun içində olmayacaq, tamam? Yəni elə bil ki, 0 qoyaraq mən password-u bütün dokumentlərdən çıxardıram. Və yaxud tərsinə, mən gəlib desəm password olsun 1 və yaxud password burada məntiqli olmaz. Bunun yerinə yazaq name, name olsun 1. Mənə dokumentlər qayıdacaq. Harda sadəcə bir name olacaq. Yəni 1 qoyanda ancaq onu qaytarır, 0 qoyanda onu çıxardır, tamam? Yəni biz birini seçməliyik. Yəni mən götürüb burada name 1 və age 0 qoya bilmərəm. Mənə bir error verəcək, tamam? Biz seçməliyik ya 1 ya da 0. Okay? Bir də buna da fikir verin. Burada mən name-i bir qoyanda, baxmayaraq ki, mən ancaq name-i istədim dokumentlərdə, mənə yenə də avtomatik olaraq bir ID qayıdır. Yəni, o Mongoose yaratdığı ID yenə də mənə qayıdır. Çünki normalda o ID sizə hər yerdə lazımdır. Amma deyək ki, elə bir case fikirləşdiniz ki, sizə o ID orada lazım deyil. İndi ola bilər, həyatdır. O zaman siz gərək mütləq şəkildə əlvizlə qeyd edəsiniz ki, ID olsa 0. Yəni, bu halda harada mən name-i deyirəm ki, include elə, amma ID exclude elə. Yəni, bu halda birinə 0 belə yaza bilərəm. Ancaq ID-yə aiddir. Amma başqa keslərdə ya birlər olmalıdır, ya sıfırlar olmalıdır, tamam? Yəni mən burada enter bassam, məndə sırf row şəklində bir array olacaq və hər dokumentdə isə bir dənə name qayıdacaq mənə, tamam? Daha sonra dostlar, bizdə daha advanced query-lər var. Misal üçün, hal-hazırda, yenə dediyim kimi, mən bütün dokumentlərimi query eləsəm, görəcəm ki, hər bir dokumentin salary-si var və mən normalda gəlib deyə bilərəm ki, mənə qaytar dokumenti, hansı ki
Salary'si deyək ki 6500'dür, tamam? Və hal-hazırda bizim belə bir dokument var, 6500. Mən bunu eləsəm, mənə bu dokument qayıtacaq. Amma normalda bir, belə deyim, number'ın işləyəndə, deyim mi, biz konkret olaraq bir dəyər yox, biz bir diapazon istəyirik. Yəni, mənə 6500 maaşı olan user qaytarma, mənə 6500'dən yuxarı olan bütün userları qaytar. Çox vaxt sual belə qurulur, tamam? Yəni, konkret olaraq demir ki, bir user hansı ki maaşı 600'dən qədərdirsə. Mənə lazımdır ki, misal üçün, 1000'dən çox 3000'dən az olan userlar qayıtsın, ya da ki 6000'dən çox olan, 6000'dən maaşı çox olan userlar qayıtsın, tamam? Yəni, normalda filtrlər belə qurulur. Və saytda da fikir versəniz, yəni biz filtr eləyəndə hər bir qiymətə görə filtr eləmirik. Biz deyirik ki, maksimum, yəni 100 manatdan çox olsun və yaxud 200 manatdan çox olsun. Yəni, bu da eyni məntiqdən, yəni bunu eyni məntiqdən qura bilərik. Yəni, mən gəlib deyə bilərəm ki, salary 6500 yox, bu bizə konkret olaraq bir dokumenti 6500 salary olan qaytaracaq. Mən burada deyə bilərəm ki, salary burada yeni bir obyekt mötərizələr aça bilərəm və deyə bilərəm ki, greater than, yəni böyükdür və həmin rəqəmi qeyd edə bilərəm. Məsəl üçün 6500-dən. Hə, bunu basıb eləsəm mənə heç bir dokument qaytmayacaq, çünki 6500-dən yuxarı olan maaş yoxdur. Var 6500-ə bərabər. O zaman biz sadəcə burada deməliyik ki, greater than and equal. Yəni bu həm böyüklüyünü, həm bərabərliyini müqayisə edir, tamam? Bunu bassam həmin dokument qayıdacaq. Əlbəttə ki, bundan başqa da bizdə var less than and equal. Yəni 6500-dən kiçik və bərabər, hansı ki bütün dokumentləri mənə qaytarır, həmin 6500 daxil olmaqla. Və var məndə sadəcə less than. Okay? Bu isə mənə 6500-dən başqa bütün dokumentləri qaytaracaq. Okay. Daha sonra bizdə var equal operatoru. Yəni mən normalda yenə deyirəm bir əslində bu qalardı gəlir burada. Mən misal üçün bir name axtaranda deyək ki Fikrət, Fikrət adlı user var idi. Hətta 2 dənə user var idi. Biri dediyim kimi əlimiz dəymiş tarzı yaratmışdıq. Götürür, həmən user-ı çıxardır. Biz bunu başqa cür deyə bilərik. Həmən operatorla deyə bilərik. Mən deyə bilərim ki, mənə name axtar. Harda ad name-i equal-dır. Fikrətə. Okay. Burada mötərizənin biri yaddan çıxdı. Okay. Gəlin bunu təmizləyim, yenidən run edim. Hə, və mənə yenidən eyni dataları qaytaracaq. Yəni, birinci belə istifadə eləməklə sadəcə name, Fikrət və operator istifadə edərək bunun heç bir fərqi yoxdur. Yəni, əslində olaraq bu operatorun da o qədər belə bir case-də o qədər mənası yoxdur. Amma misal üçün not equal işarəsi ola bilər, hansı ki n idi və bu halda bu bizə çox kömək edə bilər. Misal üçün, dataların hamısının üzərindən keç, əgər adı Fikrət deyilsə, o dataları mənə qaytar. Yəni, hal-hazırda mən buna enter bassam və yenə məndə burada bir əyri mötərizə qaldı. Okay. Mən bassam, mənə Fikrətdən başqa bütün dokumentləri qaytarır, tamam? Yəni, X condition qoyur, tamam? Yəni, X bir sual yaradır. Yəni, demir ki, adı olan qaytar, adı olmayan qaytar. Və eyni qaydada biz burada deyə bilərik ki, əgər name-i not equal, then name-i də deyə bilərik. Age-i də deyə bilərik ki, Age-i deyə bilərik ki, burada yeni bir çıxdı yaddan. Misal üçün, not equal 10-a və burada heç bir age 10-a bərabər deyildi, hamısını qaytarır. Amma burada mən götürüb 19 yazsam, burada 19 var idi. Hə, Turalın yaşı 19 idi deyə, Turaldan başqa bütün dataları mənə qaytardı. Tamam? Bundan başqa bizdə in operatoru var. Yəni, mən database.users yenidən users.find-a daxil olsam, yəni mən in operatorundan yoxlaya bilərəm. Axtardığımız data hər hansı qeyd olunan array-in içində varmı, yoxsa yoxmu? Əgər varsa, o dataları mənə qaytar, əgər yoxdursa qaytarma. Yəni, mən gəlib burada deyə bilərəm ki, misal üçün, bizdən name deyilən bir property. Yəni, name deyək, fərqi yoxdur, başqa bir şey deyə bilərik. Name deyilən property, burada da qeyd edə bilərəm ki, in və in də bizdən tələb edir bir array. Əgər hər hansı dokument, hansın ki name-i bu qeyd olunan array-in içində varsa, deyək, Tural, deyək ki, Tural, Fikrət və
Hər ikisi olsun, kifayətdir. Okey. Hər hansı bir data bu array-in içində varsa, enter basıram. Həmin dataları mənə qaytarır. Tamam? Yəni məndə Tural buna bərabər deyə bunu qaydırır. Fikrət buna bərabər deyə bu qaydırır. Bu isə buna bərabər deyə bu qaydırır. Misal üçün mən götürüb burada fikrəti yığışdırsam, bir dənə Tural alsam, mənə ancaq Tural qaytaracaq. Çünki Tural həmin operator, həmin array-in içində var və indi onu yoxlayır. Həmin dokument bu array-in içində var mı yoxsa yox mu? Okay. Biz əksində yoxlaya bilərik. Hansı ki bizə gedəcək in yox, nin. Okay. Və enter bassam burada Tural'dan başqa bütün dokumentlər qayıdacaq. Çünki bu yəni əksi bir sual verir, tamam? Not in the document. Eyni qaydada. Daha sonra bizdə var exist operatoru. Hansı ki sadəcə yoxlayır. Həmin dokumentdə belə bir field var mı yoxsa yox mu? Çünki mən qeyd etdiyim kimi SQL databaselərinə fərqli olaraq NoSQL database, MongoDB kimi, yəni orada skema yoxdur və dokumentləri istədiyimiz skema ilə əlavə edə bilərik. Yəni bir dokumentdə name ola bilər, o bir dokumentdə name heç olmaya bilər, age ola bilər və yaxud da burdakı misalda. Bir dənə baxın, yəni bunların skemaları eyni olsa belə, bu onlardan fərqlidir. Bunda ancaq name ilə password var, amma bunlardan name, passworddan başqa da age, occupation, salary və ismerit properties var, tamam? Yəni mən gəlib deyə bilərəm ki, yenə mənə lazımdır find. Okay, gəlin elə buradan find-i götürək, bir də yazmayaq. Find lazımdır. Harada qeyd edəcəm ki, yenə gəlin birinci baxaq buna. Okay. Gəlin belə bir query yazaq ki, harada əgər fieldin age property-si yoxdursa, və bunun age property-si yoxdur, o zaman onları mənə qaytarsın, tamam? O zaman mən gəlib deyəcəm ki, mənə qaytarsın bütün dokumentlərin hansının ki age field-i, yəni age property-si yoxdur. Age yazırıq, bura qoyuruq dollar işarəsi exists və burada olur true. Okay. Daha doğrusu burada bir dənə mötərizə bıraxdım. Okay. Yəni bu hal hazırda mənə bütün dokumentləri qaytardı hansının ki age property-si var. Amma biz tərsini istəsəydik, yəni hansının ki age property-ləri yoxdur, o zaman true-yu dəyişirik olsa və çox rahat şəkildə bizə qaytarır həmin dokumenti. Tamam? Sadəcə bununla səhv salmayın. Əgər bizim dokumentin bir age property-si varsa və o null-dursa, o zaman exist onu da götürmür, tamam? Yəni exist false onu götürmür. Yəni exist true eləsəz belə və dokumentin dəyəri olsa null, o yenə də onu götürəcək. Yəni onu nəzər tuturam. Yəni misal üçün gəlin deyək ki, biz bir user-sa yenidən bir data əlavə edirik. Insert data. Bu da olacaq name Çingiz. Okay. Və deyək ki bir age olacaq, hansı ki null-dır. Okay. Bu zaman biz insert yenə data dedim. Insert one. Yenə bir data əlavə edirik və burada find baxsam yenidən exist false olanları gətirsə yenidən, yəni görürsüz, age olmayanları gətirir. Baxmayaraq ki bunun age-i də null-dır. Amma teoretik olaraq belə bir property var. Belə bir field var. Tamam. Ona görə də mən gəlib burada bunu true-ya dəyişsəm, bu yenə bunu gətirəcək. Bəs əgər mənə lazımdırsa age-i olmayan və ümumiyyətcə age-i null olanları da mənə gətirməsin. Sırf age-i real bir rəqəm olanları mənə gətirsin. Yəni null və yaxud bu ümumiyyətcə age field-i olmayanları mənə gətirməsin. O zaman nə etmək lazımdır? O zaman biz sadəcə find edirik və burada deyirəm ki, əgər age-i exist true-dursa, yəni, əgər age field-i varsa bu bir və ikinci bir query yazıram. Harada deyirəm ki, not equal to null. Yəni, age həm var, yəni age field-i həm var bu bir, birinci şərti. İkinci şərti isə həmən age null-a bərabərdir. Bu zaman enter bassam, mənə 3 dənə dokument gələcək və hər bir dokumentin age field-i var bu bir və hər bir dokument valid bir data-dır, yəni bir data var sonda, tamam? Daha sonra bizdə end property-si var. Yəni end-dən biz bir neçə əməliyyatları ardıcıllıqla görə bilərik. Əslində olaraq biz end-siz də ona gedə bilərik. Yəni gəlin mən burada deyim ki db.users.find deyək ki mənə lazımdır name-i olan Fikrət və age-i olan age-i olan deyək ki 19. 19 idi mi? Yox, 27. Age-i olan 27 belə olmalıdır ki, hə. Bu mənə gətirir həmin dokumenti və yaxud mən lap greater və less than equal-dan da yaza bilərəm. Yaza bilərəm ki, bunun
salary'si biz normalde necə yazırdıq onu? Dollar greater than 100. Okay. Və less than misal üçün nə bilim 20.000. Okay. Bu zaman bu mənə 3 dənə datanı gətirəcək. Çünki qalan datalarda ümumiyyətcə salary deyilən field yox idi və ona görə də onları query eləmədi, tamam? Biz bunu ya belə yaza bilərik və yaxud mən götürüb bura db.users.find yaza bilərəm. Okay. Find'in yanına mən yenidən bir obyekt açıb bura bir end işarəsi qoya bilərəm. Yəni end operatoru və bu da olacaq birbaşa array. Və array-də yəni saya bilərəm hansı əməliyyatları bir-bir görsün. Misal üçün deyə bilərəm ki mənə name-i tap hansı ki bərabərdir Turala. Bu birinci şərtimdir. Sonra ikinci şərtim də harda age yenidən bir mötərəz açırıq. Deyirəm ki greater than 10 və Turalın age-i 10-dan böyükdür və enter basanda yenidən həmən yəni həmən user gətirir. Amma əlbəttə ki burada şərtin biri heç olmasa düz gəlməsə o zaman heç bir dokument tapıb gətirməyəcək. Amma dediyim kimi biz bunu belə istifadə edə bilərik deyə. Oy sorry. Biz onu belə istifadə edə bilərik deyə endsiz. O qədər də çox istifadə olunmur bu end. Amma onun yerinə daha çox istifadə olunur or operatoru və mən gəlib burada or istifadə edə bilərəm və bu halda mən deyirəm əgər adı Turaldırsa və age və yaxud age 30-dan yəni böyükdürsə heç olmasa bir şərt ödənsən, yəni bildiyimiz proqramlaşdırmadan bir şərtdir. Hə, o zaman həmin dokument mənə gətirsin. Baxmayaraq ki Turalın age 19-dur, yəni bu şərt ödənmir. Bundan başqa name şərti ödənilir deyə ona görə də həmin dokument bizə qayıdacaq. Tamam? Yəni mən gəlib bura enter basıram və yenidən həmin dokument mənə qayıdır. Və bugünlük bu qədər. Əgər videonu bəyəndinizsə like qoyun. Görüşənədək.